20 ildir bizə sübut edirlər ki, hər şeyindən üstün puldur. Xeyr, bunu yalan deyirlər, pul deyil. 1917-ci ildə bu böyük məkanında bizə dedilər ki, Allah yoxdur. Və biz Allahsız 70 il yaşadıq. Avqust 91-də bizə dedilər ki, vicdan yoxdur. Axırıncı 20 il biz yaşayırıq Allahsızda, vicdansızda. İndi axırıncı 3-4 il bizə deyirlər, əxlaq da yoxdur. Yəni biz əxlaqsız, vicdansız və Allahsız yaşayırıq. Kitabları yazır, sussa. Əgər siz fikirləşirsinizsə, heç olmasa ki, bu kitabları yazaq, kiməsə lazım olacaq. Əgər siz öz həyatınızı bunu ilə bağlayırsınızsə, görünür, siz də fikirləşirsiniz məni kimi ki, pul hər şeydən üstündür. Siz də məni kimi inanırsınız Allaha da, vicdana da, inanırsınız ki, hamısı əxlaqsız ola bilməz. Çox sağ olun, təbrik edirəm.